Şəkər buralarımız hazırdır. Çox gözəl, naxışları itməyən, eyni zamanda ağappaq şəkər buralarımız alındı. Salamın değerli izləyiciləri, hər vaxtınız xeyir olsun, xoş gördüm hər birinizi yeni videomda. Bugün mən sizlərlə çox dadlı, ləzzətli, həm də naxışı itməyən, qaldıqca boyatlamayan şəkər bura resepti paylaşacağım. 1 kiloqramlıq undan hazırlayacağım. Hardasa 38-40 ədəd burada şəkər bura çıxacaq. 40 qram, 41 qram, 42 qram kündələrdən. İndi isə gəlin vaxt ötürmədən ərzaqların qədərini qeyd edərək başlayıram yoğrulmasına. Əvvəlcə şəkər buranın ürüsünü hazırlayırıq. 1 kiloqram unun içərisinə 330 qram, yenə qeyd edirəm, 330 qram ağ yağ əlavə edərək ürü hazırlayırıq. Eyni zamanda duzu da əlavə edirik. Bir çimdik duz götürmüşəm. Çox götürməyə ehtiyac yoxdur. Yaxşıca ürü hazırlayırıq. Ürünü hazırladım. Baxın, bu cür ürü alındı. Belə olmalıdır, yəni baxın. Sıxdığımız zaman toparlanmalıdır. İçərisinə vanilin əlavə edirəm. Əgər içliyinə, yəni şəkər buranın içliyinə hil əlavə etsəniz, vanilin əlavə etməyə də bilərsiniz. Mən vanilin qoxusunu sevdiyimdən əlavə etdim. Qarışdırıram. İndi isə keçirəm içliyin hazırlanmasına. Yəni içinə əlavə edirək xəmir yoğuruq. Belə 250 qram xama götürmüşəm. 2 yumurtanın sarısını, 1 yumurta diri götürmüşəm. İçərisinə əlavə edirəm. Şəkər tozunun yarısını əlavə edirəm. Yarısını maya üçün saxlayıram. Buradan görürsünüz mayanı. Yaxşıca qarışdırıram. Yaxşıca qarışdırıb onun üzərinə əlavə edirəm. Burada görürsünüz, qarışdırdığımız zaman yumurtanın rəngi də açılır. Yəni sapsarı rəngli olmur. Qoyuram kənarda qalsın. Hələlik onun içərisinə əlavə etmirəm. Burada mayanı hazırlayıram. Demək, burada yerdə qalan şəkər tozu üzərinə mayanı əlavə edirəm. Üzərinə isti su əlavə edirəm. 2-3 xörək qaşığı. Un da əlavə edə bilərsiniz. Mən etmirəm. Yaxşıca açıram mayanı. Daha sonra qarışımın içərisinə əlavə edirəm. Mayanı açmaq lazımdır ki, hər tərəfə eyni dərəcədə maya olsun. Az da əlavə etsək, bu belə olmalıdır. Bu da azdır gördüyünüz kimi. Şəkər bura xəmirinə mayanı çox əlavə etməyə ehtiyac yoxdur. Xəmirin üzərinə əlavə edirəm mayanı. Üzərindən də yumurta qatıq qarışımını əlavə edirəm. Qatıq daha doğrusu yox, xama. Keçirəm xəmirin yoğrulmasını. Bəlkə xəmir alınmalıdır. Görsəz ki, toparlaya bilmirsiniz. Bu zaman 2-3 xörək qaşığı süd və ya sudan istifadə edib xəmiri tam yoğurun. İçərisindəki yağ yumuşaldıqca xəmir toparlanacaq. Xəmir artıq hazırdır. Baxın, bu cür bərk xəmir alınır. Deməli, içərisinə xama, yumurta və yağ əlavə etdikdən sonra 3 xörək qaşığı su əlavə edərək bu cür xəmir yoğurdum. Baxın, bərk xəmirdir. Gözlədirəm hardasa 15 dəqiqə üzərini bağlayıb xəmir biraz yumuşalsın, keçəcəm kündələnməsinə. Xəmir artıq hazırdır. Forma verirəm və 40 qram olmaqla kündələrə ayırıram. Kündələrə ayırdım. Ümumilikdə 40 ədəd şəkər bura kündəsi alındı. Salafanın altına yerləşdirirəm. 5 dəqiqə gözlədirəm. Çox gözlətmək olmaz. Keçirəm ilk başladığım kündədən yaymağı. Bu formada yayıram. Çox yaymağa ehtiyac yoxdur. Baxın. Kənarlarını düzəldirik. Bu cür yayırıq. 4-5 dənəsini bu formada yayacağım.
salatanın altına yığacağım. İçini daha sonra dolduracağım. Geçirəm içliyin doldurulmasına. Belə içlik götürmüşəm, fındıq qoz qarışıq götürmüşəm, içərisinə hil əlavə etdim azacıq. Çünki vanilin əlavə etmişdim, heç hil əlavə etməsəm də olardı. İndi isə keçirəm içlərin doldurulmasına. Dən əlavə edirik. Hardasa 3 qoyaq, 3 çay qaşığı içlik gedəcək. Yarım qaşıq az, çox ola bilər, yəni. Belə içini doldururam. Yaxşıca bastırıram. Çalışıram ki, formaya salım. Baxın, bu cür. Sonra kənarlarına baxın, su götürmüşəm. Buradan görükür. Su götürmüşəm. Kənarlarına su çəkirəm. Kənardan başlayaraq mən bükürəm. Sizə necə rahatdır, o cür edə bilərsiniz. İşlək olmayan barmağınızla içliyi içəriyə doğru itələyin. Keçirəm bəzənilməsinə. 20 dənəsini kənarını bükdüm, qalanını saxladım. Keçirəm bəzəyib, soba listinin içərisində düzəcəm. Yarım saat qoyacağım, havada qurusun, açıq havada qalsın, qurusun. İndi isə keçək bəzənməyə. Əvvəlcə kənarlarını bükürəm, baxın, bu cürdür. Başlayıram ilk kənarını büktüyümdən bəzək vurmağa. Belə bir maqqaş götürmüşəm. Əvvəlcə bu hissədən başlayırıq. Bu formada bəzək vururam hər birinə, baxın. İndi isə soba listinə yığıram bəzək vurduqdan sonra. Üstün bağlamadan qoyuram, qurusun yarım saat. Hər birini yığdıqdan sonra yarım saat gözlədəcəm. Bir list yığdım, indi gözləyirəm üzərləri qurusun. Daha sonra qoyacağım bişməyə. Hardasa yarım saat 40 dəqiqə gözlətmək bəs edər. Pişmədən öncə kənarlarla deşləkləyəcəm ki, kənarları açılmasın. İğnə vasitəsilə bunu edəcəm. Qoyuram 150 dərəcədə 10 dəqiqə pişsin. 10 dəqiqə pişəndən sonra 130 dərəcəyə salacağım. Şəkər bunları 150 dərəcədə 10 dəqiqə pişirdim. Saldım indi 120 dərəcəyə. 20 dərəcədə 120 dərəcədə indi qoyuram tam pişməyə. Şəkər buralarımız hazırdır. Çox gözəl, naxışları itməyən, eyni zamanda ağappaq şəkər buralarımız alındı.
Gecə çəkilişidir, buna görə tam təəssüf ki, mən sizə bunu göstərə bilmirəm. Çox gözəl alınıb. Gerçekten.